Hamımız yaxşı qonşu olmalıyıq, həqiqətən. Hamımızın boynuna düşən bir vəzifədir. Quran-ı Kərimdə ayət çıxdı qabağıma. Buyurur: "Vəl-cər zil qurba vəl-cəril cunub." Buyurur ki, yaxın qonşular və uzaq qonşular. Deməli, belə bir deyim də var, yaxın qonşu və uzaq qonşu. Ehsanən, çalışmalarla rəftarımız ehsan təfəkkürü altında olsun. Ehsan, ümumiyyətlə, Quran-ı Kerim bir terminidir. Yəmurukum bil-ədli vəl-ehsan. Allah sizlərə ictimai münasibətlərdə ədalət və ehsan prinsipi ilə yaşamağı tövsiyə edir. Allah Quranda buyurur. Ədalət və ehsan bir digərinə fərqli baxışdır. Ədalət yəni birə-bir. Qardaşım mənə bir edib yaxşılıq, mən də bir edirəm. Bu da ədalət. Ehsanda ən azı 1-10-dur. Quranda ayə var ki, mən cəəb bil həsənə fələhu əşrəm salihə. Sizə bir nəfər yaxşılıq elədi, 10 qaytarın. Mən cəəb bil həsənə, həsənə ehsan. O kəlmə Quranda keçir. Yəni ehsan anlayışı ədalət anlayışından bir neçə pillə yuxarıdadır. İctimai münasibətlərdə Quran-ı Kərimin məntiqi, qonşularla münasibətlərdə ədalət prinsipi deyil. 1-1 yox, 1-10. 1-ə çox ən azından. Ona qədər eləyibsə sənə yaxşı, sən ona artıq yaxşılıq eləməlisən. Bu Quran-ı Kərimin ümumiyyətlə məntiqidir.